Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Maraqlanmırlar. Deyir elə ki, kimə deyirsən, denə. Mən xahiş edirəm Sosial Müdafiə Nazirindən. Bu məsələ ilə maraqlansın. İsmailov Gəray Şamaxı rayon sakinidir. Keçən il tətbiq edilən xüsusi karantin rejimində işsizliyə görə 190 manat alsa da, bu il nə işlə təmin edilib, nə də ki 190 manat müavinət ala bilib. Mən Şamaxı rayon sakini İsmailov Gəray Xeyrulluoğlu müraciətim Sosial Müdafiə Naziri Sahil Babayla. Şikayətim 190 manatla əlaqədardır. Mən 2020-ci ildə sərt karantin müddətində cənab prezidentimizin işsizlərə ayırdığı 190 manatı 2 dəfə almışam. Birincisi Şamaxı rayon mərkəzi poçt vasitəsilə, ikincisini isə Şamaxı rayon rabitə bankın filialından almışam. Hal-hazırda da rabitə bankın mənə verilən kartı özümdədir. Cənab prezidentimizin işsizlərə təbəqəyə ayırdığı 190 manatı dekabr ayında hələ də almamışam. Hal-hazırda işsiz kimi qeydiyyatdayım. Özüm şəxsən Şamaxı rayon Sosial Müdafiə Şöbəsinə müraciət eləmişəm. Onlar deyir, bizi deyir, yönəldiblər məşğulluq darasında. Məşğulluq darasında da olmuşam. Deyirlər ki, mənə deyirlər ki, bəs baş idarəliyidir. Maraqlanmırlar. Deyir elə ki, kimə deyirsən, denə. Mən xahiş edirəm Sosial Müdafiə Nazirindən. Bu məsələ ilə maraqlansın ki, mənim 190 manat almaq hüququm var ki, niyə ala bilmirəm? Əgər mənim şikayətimə baxılmasa, mən canlı olaraq çəkiliş vasitəsilə hörmətli prezidentimiz cənab İlham Əliyevə müraciət edəcəm.